sensin sil. Fevranser balısı da erazi tutuldu. Ben Xocalıyam. Benim Şimanda bütün Azerbaycanlılar karşı soykırım oldu. Ben Xocalıyam. Həmin gün bütün bədəmi cümlələr bilirdi. Mən Xocalıyam. Həmin günü evladlarım mənlə digər gün düşdü. Hər yanım o günlərdən. 613 çəkni 63 uşaq. Yes! Ata! Qadın! 70 qoca qatılar 70-ci 100 50 çarçını 2 3'de 1275 çarçını əsir çoşmurdur. Ben hala da düşman elinde de. Ben Xocalıyam. Evladlarımı isterim. Ben Xocalıyam. 30 illik derdim var. Ben Xocalıyam. 30 ildən sonra azadlarıma qovuşdum. Ben Xocalıyam. Ben qayıtmışam. Ben vətənim. Ben vətənim. Ben vətənim. Ben. Nefret alınırsan, neden alınırsan, deyim rihat alınırsan. Dənib suca dur, dərcə tu fərəcəti, görünməz müsibəti, xocalı müsibəti. Düz bastan yalama, layla xocalımlarla, düşdün güllə balama, layla xocalımlarla. Uyuyan cəhlər yoxdan ayır, qəlbimdə asın həsrəti şöyd, qayıt sən yenə dözüm qayıt. Bu cürbə sənin xocalı.